Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Sentyabrın 27-ci silasın yolu vasitəsilə Ermənistana keçmək istəyərkən saxlanılan erməni milyarder Ruben Vardanyanın həbsi regionda ciddi rezonans doğurdu. Kremlə yaxınlığı ilə seçilən milyarderin qolunda qandalla Bakıya gətirilməsi Cənubi Qafqaz və regionda maraqlı olan başqa qüvvələrin siyasi dairələrində müzakirə mövzusu edildi. Saxlanılması bir çox platformalarda Putin Vardanyanın qələmini qırdı. Başlığı ilə gündəmə gəldi. Son dəqiqəyə qədər erməni siyasətçilər və rus ekspertlər Vardanyanın sülh məramlılar vasitəsilə Qarabağdan çıxarılacağını iddia edirdilər. Hətta keçmiş qondarma rejimin nümayəndəsi Samvel Babayan Qarabağdan İrəvana köstükdən sonra Vardanyanın sülh məramlıların helikopterində qafana keçəcəyini demiş, onu Kremlə işləməkdə günahlandırmışdı. Bəs Putin və Vardanyan arasında nə baş verdi? Keçmiş rus milyarder necə oldu ki, Kreml üçün əhəmiyyətini itirdi? Global Infoaz qeyd edir ki, Troika Dialog investisiya şirkətinin keçmiş sahibi və Skolkovo biznes məktəbinin təsisçisi Ruben Vardanyan 2022-ci ilə kimi dünyanın ən varlı adamları siyahısında yer alıb. Forbes'in son qiymətləndirməsində onun sərvətinin 1,2 milyard dollar olduğu qeyd edilir. Ruben Vardanyan 2022-ci ilin dekabrında Rusiya vətəndaşlığından imtina edərək Qarabağa köçənə kimi siyahıda Rus milyarder kimi yer alıb, sonra erməni milyarder olaraq dəyişdirilib. Onun adı Rusiyanın ən nüfuzlu adamlarının hesabına offshore şirkətlər vasitəsilə gizli şəkildə pul köçürməkdə hallanır, hətta həmin şəxslərdən birinin Putinin dostu Sergey Roldugin olduğu bildirilir. Ancaq Ukrayna müharibəsi başladıqdan bir neçə ay sonra onun Rusiya vətəndaşlığından imtina edərək Qarabağa köçməsi və keçmiş qondarma rejimin dövlət naziri təyin edilməsi hər şey dəyişib. Vardanyanın vətəndaşlıqdan imtina etməsi Kremlə münasibətlərində çat yaradan amil kimi dəyərləndirilir. O, Rusiya-Ukrayna müharibəsinin başlamasında bir neçə ay sonra, iyunda Ermənistan pasportu aldığını açıqlayıb və Qarabağa köçüb. Ukraynadakı müharibəyə görə Rus milyarderlərin bütün dünyada sanksiyalarla üzləşdiyi, Avropa banklarındakı aktivlərinin dondurularaq həmin ölkənin büdcəsinə keçirildiyi bir vaxtda Vardanyanın bu addımı Moskvada xüsusi diqqət çəkib. Vardanyan vətəndaşlıqdan imtina etsə də, biznesi və mülkləri Rusiyada qalıb, o mülklərini ailə şirkətləri və yaxın tərəfdaşları arasında bölüşdürərək onların hesabına keçirib, əlində qalan miqdarı isə Qarabağa yatırıb. Əvvəllər Rusiyaya investisiya cəlbində vacib işlər gördüyü deyilən Vardanyan artıq bütün diqqətini Qarabağa yönəldib. Onun vətəndaşlıqdan imtinası Vladimir Putin tərəfindən 2022-ci ilin dekabrında təsdiqlənib, Vardanyan 2023-cü ilin yanvarında Meduza adlı müxalif və Rusiyada fəaliyyətinə qadağa qoyulan vətəndaşların VPN ilə giriş etdiyi Rus informasiya saytına müsahibə verib. O, müsahibəsində Qarabağda gördüyü işlər, vətəndaşlıqdan imtina və müharibə fonunda Rusiyadan qaçması ilə bağlı iddialara cavab verib, Vardanyan bütün bunları çətin idi, ancaq bu addımı atmalı idim, riskləri gözə almışdım. Qarabağda vəziyyət gərgin idi və orada olmalı idim sözləri ilə əsaslandırıb. Müsahibə zamanı jurnalistin Qarabağda ermənilər sülh məramlıların fəaliyyətindən narazıdır. Bəs siz necə dəyərləndirirsiniz? Sualına riskli hesab etdiyi üçün cavab verməyəcəyini bildirib və yanımızda iki rus əskəri var, onlara daş atmağımı istəyirsən, deyib. O, daha sonra Rus sülh məramlılarının sayının artırılabiləcəyini, hətta Hindistanlı, yaxud hər hansı Avropa ölkəsindən başqa sülh məramlı qüvvələrin də gəlməsini istədiyini qeyd edib, deyib ki, hər şey artsaq üçündür. Əvvəllər daha çox Rusiyanın prosesdə iştirakını vurğulayan milyarder sonradan ABŞ və Fransanın varlığının vacibliyidən bəhs etməyə başlayıb. Sentyabrın 27-dən bu yana Ermənistan mediası dəfələrlə Moskvaya Vardanyanın azad edilməsi üçün hər hansı addımın atılıb-atılmayacağı ilə bağlı sual ünvanlayıb, ancaq Kreml sözçüsü Vladimir Putin Vardanyanın Rus vətəndaşlığı olmadığını diqqətə çatdırıb. Əlavə edək ki, Kreml son rəsmi açıqlamasında Azərbaycan Prezidenti İlham Əliyevlə Rusiya Prezidenti Vladimir Putinin Bişkekdə keçirilən görüşü zamanı Ruben Vardanyanın taleyinin müzakirə edilmədiyini açıqlayıb. Terrorçuluğu maliyyələşdirməkdə ittiham olunan Vardanyan haqqında 4 aylıq